Ondan sonraki işi isə Elnur müəllimgilin mərkəzlərinə düşəcək. Mən yenə də... İnanın ki, mən heç problem görmədim ki. Günel ümidim var. Burada da psixoloji elmi tədqiqat institutu var. Nə problemimiz var ki? Çünki logopedik və psixoloji məşqlər mütləq olmalıdır ki. Mütləq, adaptasiya olunsun. Çünki 3 yaşına kimi bəli uşaq danışmayıb və eşitdikdən sonra mütləq logoped psixolog onunla işləməlidir ki, nitki bərk olunsun. İnşallah. Gözəl təsir yenə neurofeedback köməyimizə çatacaq. Bizim hal-hazırda da pasiyentlərimiz var, bizə müraciət edirlər və neurofeedback terapiyası həmin onlarda həyəcanı və narahatlığı götürür. Çox həyəcanlı olurlar. Təsəvvür edin, neçə illər işitməyən bir uşaq indi işitməyə başlayır və əməliyyat olduqları üçün də həyəcanları çox olur. Amma terapiya əsnasında artıq 1-2 aydan sonra bu bərpa olur. O zaman balamızı sizə də yönəldəcəyik inşallah.